Seyde'nin son danışığınızı bilmək istəyirəm. Son danışığım. Mikrofon. Son danışığım mənim olubdu. 17-si günü orcaş deyiləmişim özüm. Gəlmişdi. Qoğum qardaşım Samsa gəlmişdi. Orada orcaş olan sizə? O məndi ki, öz ömründə heç çöldə olanda mənə heç nə gətirmir. Bu dəfə şey olanda mənə kimi mənə karıbka şey gətirdi. Şəqələsat yığıb gətirdi. Əvvəl gətirmirdi. Yox, elə-belə gəlib, elə-belə gedirdi. Gələndən sonra hamı dağıldı. Sonra mənə dedi ki, mama, birazdan mən də geçim. Dim, anna, nə olur, atın eşi, niyə qalmırsan? Sən kimlə qayrı burada? Kim nə deyirsə? Sən niyə buradan çıxıb gelirsən boş-boşuna? Qayıtdı mənə dedi ki, gedirəm mən. Mən çağırırlar Zəhcan. Həmişə qonşumuz başqa deyilən bir oğlan vardı. O gətirib aparırdı. İndi başqa adam mı? Gətirdi, mən çağıran var, mən gelirəm ora. Çıxıb gelirəm evə. Səhər günü zəng elədim, mənə zəng çatmadı. Mesaj yazdım, mesaj cavab vermədi. Arxasınca kim gəlmişdi? Arxasınca Anar gəlmişdi. Anar gəlmişdi. Aha. Yəni heç o danışmadı ki, Anarla münasibət. Yo, yo, mən tanımırdım. Anar özü boynuna alandan sonra mən deyib. Etiraf elədi polislərin yanında, şeylərin, cinayət axtarış şöbəsinin. Orada mənə etiraf elədi ki, bəli, mən saxlamışam, bir il yarımda mən saxlamışam. Mən aparmışam, mən gətirmişim, hər yerdə mən gəzdirmişam bunu. Neçə uşağınız var? İki dənə, iki dənə qızdır. O biri qızınız? O biri işte qızdır, iki dənə nəvəm var. Biri 7 oxuyur, biri 3-də. O da sizin yanınızda yaşayır, biraz aşağı? Biraz aşağıda, bizdən biraz aşağıda yaşayır. Və ölümünə deyirsiniz? Bütün polislər də ağzını açana o prokuratura deyir, yaşamağına şeyim var, gümanım var, dedim vallahi bilmirəm. 70% şey deyə bilmirəm. Deyirsiniz ki, o ölüb. Bəlkə qızınız sizə bəlkə də şikəstdi. Bəlkə şikəstdi, bəlkə nə bilim, tam o qədər deyə bilmirəm də ölməyi. Başqa bir dövrə övladı da yoxdur. Getməyib axı, evlad getmədi. Ərə mənə qayıt dedi ki, mamma, mən ərə getməyəcəm. Bəs belə eləyirlərdi. Neçə, nə qədər pul var idi onun kartında? Valla, bilmək kartlar hamısı şeydir. O qohum əqrabadan kimsə bilirdimi ki, sizin qızınızın pulu var? Yox, yox, heç kəs bilmirdi. Qonşular, dostlar? Yox, yox, heç kəs bilmirdi. Bəlkə pul üçün aparıb? Mənə təkcə özümünkilər, özüm. Mən soruşdum, mənə həmişə deyirdi ki, mama, mən maşında almaq fikrim var, ev də alacam. Sonra burada bir əqədə bir gəlin ilə gəlib gedir, mənim bir padroqam vardı. Onlara gəlib gedəndə dedi ki, ona deməkdi, mən də deyir, ona təkcə deyib ki, o qədər baxad ki, ev, görüm nə qayrə bilsəm, alaram. Ona deyib, o mənə demişdi. Mən, amma mənə demiş ki, mən maşından ev almalısın, sən də mənə kömək edəyərsən. Bu evi Anarın satar, maşını var idi mi? Var. Evi var idi mi? Yoxdur. Subay idi mi? Yoxdur. İki dənə qız uşağı var. O da evli, ailəli idi ama... Ailəli, bəli. İki dənə xəstə uşağı var onda. Qan xəstəliyi. Aman Allahım. Qəribə kimdir ki, Qeybun itkin düşən vaxtı Qeybun qapısını açıbdır, sındırıbdır. Zamanı şeyi çağırıb, axranı çağırıb, zamanı sındırıbdır. Mənə xəbərləməmişsin, nətər olub ki, bu evi qırıbdır aynı şeylərin. Zamanı qırıb qəribə sonra... Qəribə sındırıb. Bəli, qəribə sındırıb, Qeybun qapısını da apaq qoyublar, nə formada qoyublar. Bu kravatı mı? Mən polislərlə getmişdim. Kravatın qabağına qoyubdur, ağzı açıq. 250 manat pul var idi qarşılığında. Bir də nə kartı, martı, nə heç var? Heç nə yoxdur. Onlar da hamısı onun içindədir. Hamısı. İncimin xanım, bax, yenə deyəcəm, Cahatil xanım, əli doktor deyəcək, niyə sərt deyirsən? Amma siz gərək o qəribəni, anarı vaxtında qızınıza deyərdiniz ki, onlar yaxşı adam deyilsə, uzaq dursun onlardan. Əzim, 15 yaşı yoxdur. 15 yaşı yoxdur, ana desin. Kim deyə bilər? Kim indi öz yaşlı 30-40 yaşında birinə deyir ki, gəl otur evində?
Qəribə əvvəldən oğluna bu qızı istəyirdi. Lax, sey vaxtında, keçmişdə. Prens bu qız balaca olanda. Mən də razılaşmadım. Çünki narahat ailə edilir, mən də razılaşmamışam. Hə, deməli, Şeyx Sədinin bir sözü yadıma düşdü. Deyir, dəfni ilə ilan, güllə tikən, sevinclə kədər bir aradadır. Allah heç bir valideynə övladının acısını yaşatmasın. Mən, inanın mənə ki, yəni şok yaşayıram. Yəni, mən bir nəfərin ölüm xəbərini almışam. Onu belə toparlayıb sizə deyə bilmirəm ki, bu kimdir, nədir, yəni çox, çox çətindir. Mən sizi anlayıram. Abdullayeva Səidə Mövsüm qızı. Aylarda axtarılır. 22 aprel Qəbələdə bərabər yaşadığı anasının dediyi kimi anarla evdən çıxıb sonuncu dəfə. Qəribə adlı bir qadın hansı ki itəndə, itkin düşəndə qapısını ilk o açıb, qapını ilk polis açmalıdır, sən niyə açmısan? Sən niyə açmısan? Sən niyə açmısan? Əgər... Səbirli ol, belə eləmək olmaz.